Müdafiə Nazirliyinin təsdiq etdiyi 2021-ci ilin döyüş hazırlığı planına əsasən raket və artilleriya qoşunları bölmələrinin döyüş atışlı taktiki təlimləri başlayıb. Kanal 13 xəbər verir ki, bu barədə rəsmi görüntülərlə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda deyilir ki, taktiki təlimlərdə döyüş texnikasının geniş tətbiqi ilə ərazidə nümunəvi döyüş atışları keçiriləcək. Təlimlərdə əsas səylər vətən müharibəsində əldə edilən təcrübə nəzərə alınmaqla real döyüş şəraitinə uyğun gündüz və gecə bölmələrin fasiləsiz idarə edilməsi, onların digər qoşun növləri ilə qarşılıqlı əlaqədə döyüş fəaliyyətinin təşkili üzrə praktiki vərdişlərin təkmilləşdirilməsinə yönləndiriləcək.